Azərbaycanda ilk dəfə regionun Mətbəx Günü adı ilə Milli Yemək Festivalı təşkil olunacaq. Avqustun sonunda Qubada keçiriləcək yemək festivalında ölkəmizin şimal bölgəsinə məxsus milli yeməklər nümayiş etdiriləcək. Xaçmaz Regional Mədəniyyət İdarəsinin rəisi Nazim Ağayev bildirib ki, tədbirin keçirilməsində əsas məqsəd Azərbaycanda mövcud olan qədim və milli mətbəx nümunələrini təbliğ etməkdən ibarətdir. Məqsəd ondan ibarətdir ki, birinci, hər hansı bir tədbirin keçirilməsi üçün Quba ən əlverişli, ən gözəl məkanlardan biridir. Düzdür, bizim bölgədə bütün rayonlarımız bir-birindən gözəldir. Amma qədim Quba özünüz bilirsiniz ki, qədim mədəniyyət mərkəzimizdir, qədim incəsənət mərkəzimizdir, iqtisadi mərkəz olub. Bu baxımdan da mətbəx festivalının, daha doğrusu regionun mətbəx gününün keçirilməsi vacib bir məsələdir. Mətbəxlə bəziləri bunu başqa cür başlar, amma mətbəx bizim tarixi köklərimizə, tariximizə gedir, çıxır, ən qədim tariximizə çıxır. Bu baxımdan da mətbəx vasitəsilə bizim tariximizin qədimliyini, bizim necə deyərlər, mədəniyyətimizi, adət-ənənələrimizi təbliğ eləmək məqsədi daşıyırıq. Eyni zamanda mətbəx, süfrə mədəniyyəti özünüz bilirsiniz ki, mədəniyyətimizin ən vacib sahələrindən biridir. Bugün əlbəttə bizim mətbəx çox zəngindir, çox sayda nümunələri var. Bu, özü xalqın tarixinin zənginliyindən, onun həyat tərzinin gözəlliyindən xəbər verir. Bu məqsədlə də biz, eyni zamanda siz bilirsiniz ki, Quba, Qusar, Xaçmaz, Şabran, Siyəzən turizm bölgəsidir bölgəmiz. Niyə bura gələn qonaqlarımıza biz xalqımızın tarixini, xalqımızın qədim, zəngin mədəniyyətini nümayiş elətdirməyək. Avqustun 30-unda təşkil olunacaq festival rayonun Nizami adına parkında keçiriləcək. Nazim Ağayev bu məkanın seçilməsinin də təsadüfi olmadığını bildirərək qeyd etdi ki, festival iştirakçıları nümayiş olunacaq yeməklər haqqında ətraflı məlumatlandırılacaq. Orada təqdim olunan hər birin mətbəx nümunəsinin özü haqqında məlumatlandırılacaq insanlar. Məsələn, bizim kebaba deyirlər ki, Azərbaycan mətbəxində kebab niyə yer tutur ki? Kebab, nə bilim, köçərlərin yeməyi olub, nə bilim, haraların yeməyi olub, amma çox yanlış fikirdədilər. Kebabın tarixi gedir çıxır insanlığın o ilk. İnsanlar həmişə mətbəxi olmayıb, süfrəsi olmayıb. Düzdür mi? Sonradan bu yavaş yavaş o ilk dövrlərdən gələn nümunədir o kebab məsələsi. Əgər kebab bizim mətbəximizdə yer tutubsa, deməli bizim xalqın tarixi kökləri, tarixi ənənələri gedir çıxır insanlığın, sivilizasiyanın başlandığı dövrlərə. Niyə də biz bunları nümayiş elətdirməyək? 360-a yaxın dolma növü var. 100-ə yaxın plov növü var. Özdə bizim Azərbaycan qadınları bunu hazırlayır, pişirir. Niyə bu ənənəni, bu tarixi, bu mədəniyyəti biz digərlərinə göstərməyək? Onu da qeyd edək ki, Mədəniyyət Nazirliyinin dəstəyi ilə keçiriləcək regionun Mətbəx Günü adlı Milli Yemək Festivalının gələcəkdə ölkəmizin bütün bölgələrini əhatə etməsi nəzərdə tutulub.